Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Son günlər sosial mediada ən çox izlənilən videolardan biri də havadan asılı qalan təyyarə videosudur. Ölkə az bildirir ki, təyyarənin bu görüntüləri sosial media istifadəçilərinin böyük marağına səbəb olub. Mütəxəssislər həmin video ilə bağlı iki fərziyəni irəli sürürlər. Bir qrup mütəxəssis qeyd edir ki, bu paralaksdır. Yəni müşahidəçinin baxış bucağının dəyişməsi nəticəsində cismin müşahidə edilən yer dəyişməsi. Bu iki təyyarənin eyni vaxtda yerə inməsi zamanı baş verir, lakin onlardan biri daha yavaş hərəkət edir. Təyyarə sərnişinin çəkiliş apardığı təyyarədən xeyli kiçikdir, ona görə də daha yavaş uçacaq, əlavə olaraq güclü külək ola bilər, bu da yer üzərində sürətin aşağı olacağı deməkdir. Digər bir iddiaya görə isə bu optik illüziyadır. İnsan gözü təqribən 150 metrdən uzaq olan cisimlərin üçölçülü hərəkətlərini qavra bilmir.